Yenidən xoş gördük. Bu dəfəki mövzu alınmış avans ödənişləri barədə elektron qayma fakturanın tərtibi barədədir. Məlumdur ki, 2024-cü ildən vergi məcəlləsinə edilən dəyişikliklərdən biri də avans alındığı gün həmin avansa müvafiq olaraq elektron qayma fakturanın təqdim edilməsidir. Bildirmək istərdim ki, bu avans qayməsinin təqdim olunması sadəcə vergi orqanı tərəfindən nəzarət mexanizminə görədir. Əlavə dəyər vergisi bəyannaməsində və yaxud da mənfəət bəyannaməsində alınmış avansların göstərilməsi və onların bağlanması mexanizmidir, nəzarət mexanizmidir. Və bəzən alınmış avansın qaymə əsasında alınması və yaxud da avans alındıqdan sonra qaymənin təqdim edilməsi kimi suallar yaranır. Əvvəlki illərdə vergi məcəlləsində alınmış avans ödənişləri barədə təyinatın qeyd olunması və təyinatın düzgün qeyd olunmamasına görə 100 manat maliyyə sanksiyası barədə dəyişiklik olmuşdur ki, avans ödənişləri üzrə biz mütləq şəkildə müqavilə və yaxud da həmin müqaviləyə əlavənin tarixi və nömrəsini qeyd etməliydik. Və bu il 71-ci maddəyə əlavə olaraq avans qayməsi təqdim edilməsi barədə dəyişiklik nəzərdə tutulduqdan sonra 16-cı maddədə avans ödənişlərinin təyinatı hissəsində heç bir dəyişiklik edilmədi. Yəni avans ödənişləri edilərkən avans qayməsi əsasında yox, müqavilə və yaxud da onun əlavəsinin tarix və nömrəsi qeyd edilməklə edilir və qarşı tərəf avansı aldığı gün həmin avansa görə qaymə təqdim etməli olur. İndi isə qaymənin təqdim edilməsinə nəzər salaq. İlk olaraq portalda elektron qayma fakturaları bölməsində təqdim etmə hissəsinə daxil oluruq və alınmış avans ödənişləri barədə elektron qayma hissəsinə keçid edirik. Qaymənin növü və həmçinin avans qayməsinin əsası hissələri var ki, avans qayməsinin əsası agent tərəfindən malların, işlərin, xidmətlərin təqdim edilməsinə görə, yoxsa adi digər hallarda malların, işlərin, xidmətlərin təqdim edilməsi barədə elektron qayma faktura olmaqla iki hissədən ibarətdir. Bu bizə gələcəkdə aldığımız avansa görə hansı qaymənin təqdim edəcəyimizi seçmək üçün verilib. Əgər malların, işlərin, xidmətlərin təqdim edilməsi barədə elektron qayma faktura təqdim ediriksə, yəni həmin gələcəkdə mal, iş, xidmət təqdim edəcək və ona görə bizə avans daxil olmuşdursa, ona görə də müvafiq olaraq həmin hissəni seçirik. Növbəti hissə olaraq qəbul edən vergi ödəyicisinin vöyününü, yəni bizə kimdən avans daxil olub, həmin vergi ödəyicisinin vöyününü daxil edirik və davam et basmaqla qayməni yazmağa davam edirik. Qaymənin tərtibi zamanı artıq adi qayməni tərtib etdiyimiz kimi malın kodu, həmçinin mal xidmətin adı və ölçü vahidi və satış qiyməti olaraq qeyd edirik və ondan sonra artıq qayməmiz tərtib edilmiş olur və həmçinin əlavə məlumat hissəsinə bizim bağladığımız müqavilə, həmçinin həmin müqavilənin tarixi, əlavə qeyd olaraq isə hesab faktura nömrəsi və yaxud da digər təsdiqləyici sənədləri əlavə edə bilərik. Avans qayməni təqdim etdikdən sonra artıq növbəti mərhələyə gəlir. Nə zaman ki, biz həmin alınan avans məbləğinə görə elektron qayma faktura təqdim edirik. O zaman artıq təqdim etmə bölməsinə keçib adi malların, işlərin, xidmətlərin təqdim edilməsi barədə qayməni seçirik. Vöyünü daxil etdikdən sonra davam et düyməsinə basıb və gördüyünüz kimi açılan pəncərədə bizim üçün alınmış avans ödənişləri barədə elektron qayma faktura hissəsi var ki, ona klikləyib və avans qayməsinin seriya nömrəsini tapıb ona əlavə et basırıq. Ola bilər ki, alınmış bir avansa görə bir neçə qaymə təqdim edək.
Ola da bilər alınmış avans bizim təqdim edəcəyimiz xidmətin bir hissəsini təşkil etsin ki, ona uyğun müvafiq nizamlamaları aparacaq. Avans qayməsi barədə qeyd etmək istədiklərim bu qədər. Suallarınız, əlavə fikirləriniz, təklifləriniz olarsa, rəylərdə qeyd etməyinizi sizdən xahiş edirəm. Təşəkkür edirəm.